Polis əməkdaşları qanunun keşiyində dayanır. Cinayətkarlığa qarşı mübarizə aparırlar. Vətəndaşlar bunu unutmamalıdır. Şərəfli peşə, şərəfli xidmət. Kimsə sadəcə gələcəyi haqqında düşünür, kimi isə gələcəyi qorumağı seçir. Bu məsuliyyətdir. Xidmətə hazır ol. Bəzi peşələr var ki, onlar sadəcə iş deyil, etimaddır, qürurdur. Cəsarətli ol. Üzünü vətən üçün istifadə et. Əgər sən də gücünü, bilik və bacarığını xalqına xidmətə həsr etmək istəyirsənsə, sənin yerin bizimlədir. Çevik polis ol.